Salam aleyküm, mən Yoldaş İbrahim. Salam aleyküm, mən Mırzaxıd. Data Oku Markezində robototexnika kursunda okuyunuz. Bir ege gəlmizdə 16 gün boldu. Bizə 16 gün içində 6-dan ziyad robot yasadık. Bugünkü zötkən robotumuz elektronli gitara boldu. Mən dəpə qısmı bilən kodu ingirizdim. Mən əsə pəs qısmı bilən miyəsini zötdüm. Bu robotun yasaşımıza 2-2,5 saat gitti. Bu robotunu görgən adam qıyın da boylaşı mümkün. İlkin 49-45'də az kiçi detalladan şu robot gəlib çıxadı. Bunu az deyil, balam yasaşı mümkün. Mən bu robotunu azı işlətib göstermem. Bunu işləş usulu mən bu çöründə bu cönləşkan. Bu gözündən santimetr bilən uzaqlaşsa zuluqı özgərib başlayıdı. Banı iri boladı, banı midə boladı. Hər santimetrdən bir avaz kod girisi çıxqamız. Mən bu qısmı avazını ya pəs əqaratsan iri midə çıxaradı, dəpə əqaratsan iri ətib çıxaradı. Bu robot bizə birinci robototexnikanın birinci dərsində bizə bunu kompüterimizdə bunu rəsmlərində görüb qıyın da boyladık. İkin alsan əkən ustazımız azqına örgət bərşi bilə ikinci dərsdə özümüz ilkin zöt biləmiz. Assalamu aleyküm. Axsınsınız. Ballanın dərs alışını çıxıb oturdu. Ballanın öz dərsləri yaxşı. Azı bala da 7-ci dərsi tutdu. Uca hər bir dərsimizdə bir robotu yasab qüsbətə tutubmaz. İlacı barışa tez rakatib. Bugün gitar, elektron gitara yasadılar. Bunlarını dəsturlaşdı, az qına qıynaldılar. İndi bala da yasaj qısmında qızıqıb özləri yaxşıca tutdular. Şu dəsturlaş qısmında səl az qına qıynaldı tutdular. O təbii nərsə, nə üçün dəsə olaq üçün əli o nərsə indi yəngəlik girib gələ atıran nərsə bala üçün nətubumuz azıq köpürək uğunu şu dəsturlaş aqara tutmuz bala. Özünüzdə qınçılıqla bu mən tutmuz bala bilən? Yox, bala bilən hazırca qınçılıqla yox, əməsi yaxşı, yaxşı dağın etdiniz.